Herkese salam, Trigin Septem kanalında Spider-Man 2 seriyasına bakırsınız. Mən Septem ve kaldığımız yerden devam edirik. Peter dedi, mən çok yorgunam, istedim dincelmek. Dedim, yaxşı ok, gedek sən aparaq eve dincelmeye. Yani bizim indiki nöqtəmiz ora aparır bizi dincelmeye. Gedek görək evde başımıza ne gelir. Keçen bölüm gördünüz, Peter özünü cındır kimi aparmağa başladı. Başkalarını günahlandırmağa, özünü heç yaxşı aparmır hal-hazırda. Yəni, qəhrəman kimi aparmır özünü. Hop. Daha doğrusu anti-qəhrəman kimi aparır bu dəqiqə. Ya da ki, əksini kibir cinayətkar, nədir cinayətkar kimi. Neyse, gedək görə başımıza nə gəlir. Gedək. Mən yan bölümlər oynamaq istəyirəm, açığı desəm. Çünki yan bölümlər yığılıb qalır və belə başa düşürəm ki, bəziləri bizə nələrsə verəcək. Ən əsasda bizə detallı jetonlar verirlər. Məsələn, buradakı görürsünüz. O, nəsə yaxşılaşdıra bilirəm. Nə yaxşı ola bilir, yaxşılaşdıra bilirəm. Aha, gəlin bunu götürək. Gəlin bunu götürək. Vəsio, daha yaxşı zərbə vura bilirik. Burada da heç nə. Mən bir də bunu yaxşılaşdırmaq istəyirəm. Bunlar, bu nədir? Qəşəy, yaxşı söhbətdir. Onu gücləndirmək lazımdır. Onu gücləndirmək üçün də yan görevlər eləmək lazımdır. Gözdə orada nadir detal görürəm. Aha, hörümçək adam bizi qoruya bilmədi zar. Doktor Connors, Yaşır, yəni kərtənkələ, yenə şəhər dağıdır. Və s. və s. Aha. Neyse, muzeyi dağıtdığımıza görə bizi paz deyir. Evləri, muzeyi dağıtdığımız üçün. Keçən bölüm gördünüz, dinozavr zat hamısı məhv oldu. Я уже не говорю о десятках покалеченных полицейских, которые пытались расхлебать заваренную человеком пауком. Эдди Хермсе адам нагарсен язык. Кем еле моя чалшир да. Стадии кем олмур ах, инди, яни. Бу нэди? Мэри Джейн? Это сюжет, про который я говорила. Мне Bizim yanımıza köçüb. Halalsan, MJ. Oxuyacağım. Səbirsizlənirəm oxumağa. Kostüm sənin əynində də hələ də. Elə bildim Connors köməkləyəcəksən onu çıxarmağa. Bəs qari. Yaxşı ki, bunu sabah danışaq. Mən çox yorğunum. Bu kərtənkələ ilə başım xarab oldu. Kostüm get-gedə dəyişir, fikir verin. Üstünüz ad dörtür, ona bax. Nə baş verdi? Ovçular gəlir, qəşək. Ha, üzə getdi. Ну, не так уж их и много. Ha, elə də çox deyirlər. Haydi, indi şeyin... Через окно не выйти, только если по лестнице. Ага, ancaq pəncərədən çıxmaq olmaz, ona görə ancaq pilləkənlə. Вы позвонили Питу? А, класс. Оставьте сообщение. Ага. Amıq telefonun mesajını asqırmaq qoyub. Tu dva ochotnik ranin, ay sağ ol. İki dənə nəsi ranindir ucu. De burada bir nəfər yaralıdır. Budur ucu iki nəfər. Mən dedim ucu iki nəfər. Qapının arxasındadır. Yaxşı az. Nə yaxşı dedin? Bu belə. Если перекрыты оба выхода, попробуй уйти через подвал. Подвалдан getməyə yoxluyum əgər hər ikisi bağlıdırsa. Podval da budur.
Только не скрипни. Пидет зертеляме. Спасибо. А, сау ол. Подвалда гизли кетитлер вар бунларын. Başa düşmədim. Bunlar xan əl əsiz atdı bunlar. Верстак пита. Aman abi orada da var adam. Ne? Hara? Ha bu? Bu nedir? Паутина мёты. Aha. Tor atanlar əla. Aha. Hey! Stoyat! Qəşək. Qəşək. İndi tor da ata bilirik. Miles, kömək elə. May'in evində ofçular. Ona bax, çox şiddətlər. O, bu odur. Peter? Peter deyil, evcə kostüm idarə eləyir. Если я не найду Питера раньше них. С любопытствующими не церемонятся. Паук нужен Крейвену сегодня. Без вариантов, ясно? Аламада. O boyda heç biri görmədi də, gör, lom paketlər. Питер пошёл на следующую улицу. Может, тут можно срезать? Кто вырубил H2? Неизвестно. Оставайтесь на позиции. Если мы что-то найдем в доме, я сообщу. Принято. Атта даш не атмырсан. Ха. Кто здесь? Bura çıxmamalı ya. Ayda, burada keçid var. Mən də lom kimi bayaqdan gözləyirəm bunları. O da belə. Stealth keçirik deyə özüm də stealth moduna keçmişəm, sakit dururam, danışmıram. Bütün rayonu əhatə ediblər. Evə gizlənin, davay susun. O stroykaya gedir, tikinti yerinə. Pit впереди, в той новой штуке. Если он вернётся этой дорогой, выпустишь в него только две стрелы. Он меняется. Возможно, надо... O dəyişir, ola bilər ki, daha çox. Hörümçək tək deyil. Evdəki hamını o... Başım, qız kömək eləyir ona, ehtiyatlı olun. Nə qədər problemimiz çoxdur, bir o qədər əyləncəlidir mənə kimsə deyir onda.
Спасибо, Беля. О, итлер писты, бах. İtlər yaxşı deyil, heç sözlə. Наверное, Пит пошёл сюда. Может, нам пошуметь как следует, разбудить всех? Это растормошит паука. Начнётся безумие. А так мы теряем время. Паук не будет сидеть на месте. Он не может. Я проверю. Йох, гельма, айда, нолар, гельма, бра. Öldüm. Öldüm. Pis vaxta düşdü. Çox pis momentə düşdü həqiqətən. Məni gördülər, gəldilər, yanıma spet eləyə bilmədim. Çatdırmadım fikirlərini yayındırmağa. Pit впереди, в той новой штуке. Я что-то слышала. Уже в пути. Aha, aha, davaş. Ümid edirəm Peter hələ də buradadır. Əsl Kraven-lıq oldu, yad planetdi. Ovçular. Siz bütün gecə hörümçəyi axtarırdınız. Sizi isə o qadın axtarırdı, o üçün təqib edirdi. Onu tapanda 100% yanında olacaq o da. İkisini də mənə gətirin. Mənim isə xoşuma gəlir sarı. Mən bilirəm o kimdir. Qəşək, Telegram. Aha. O amıq orada bizi gördü. Daha doğrusu acıca hiss elədi. Biz gedək ikinci mərtəbəyə. İkinci mərtəbədəki amıqı birinci tutaq. Aha. Aha. Bəli, bəli, kimsə sizi ovlayır. Uje ovladı. Bu 2 saatda qalacaq. Bir həkim lazımdır. Aha. Burada 2 tane amıq var. Əslində hoppanı oradan tez keçə bilərəm. Bizim itkilərimiz var. Hələ bu nədir ki? Bu harasıdır ki? Bir. İki. Getdi ikinci mərtəbəyə. Onda qədiyə olun. O haradadır? Akno. Məncə sən onun yanına getmə bu dəqiqə. Aha. Mhm. Qəşək. Peter. Peter. Xahiş eləm gedək. Peter yatır, sən xəbərin yoxdur. Peter deyil. Miles, buradayım. Kostüm oldu ha deyim sana. Ged onun yanına, ged qaytar onu. Peter'ın arkasıydı, bağışla gecikdiyim için. Peter'a ne olub? O özündə deyil. Deyəsəm kostümle ala gəldi. Onun adı simbiyotdur ve ümumiyyətlə yad planetdir. Ne? O evvel yad planetini giyinib. Belə pis səslənir düzdə, amma fakt odur ki, odur yəni. Yaxşı.
Süper kahramanların da kömeğe ihtiyacı varmış görsen. Kırmızı adam bu benim. Aha, deyir mənə Luke'un kırışkasını vurdu kapağını. Emin sen deyir sən atırdı, deyir hə de mənə. Ooo neler baş verir neler. Hələ Kraven'a, Martin'di, heç birinə yaxın belə gəlməmişik. Ona bak, nağar re o. Ömçü adam, gözlə. Danış məndən. Əvvəl elə bilirdim prosta qəribədir, amma indi elə bil, indi yox. Deyirəm də sizə, Peter əslində yatır. İdarə kontrol simbiyotdadır bu dəqiqə, mən elə təxmin edirəm. Hörümçü adam, o mənəm, hörümçü adam, yadında. Ən yaxşı müəllim olmadan kolej esse necə yazım? Yazacağım. Mən yerindəyim, Peter necə dalgasının yerindəyim, əsəbidir. Və heç bir şey eşitmir. Nəsə başqa bir şey düşünmək lazımdır. Yuxudan oyatmaq. Ayda. Əslində pari eləmək çox zor söhbətdir də, posta vaxtında tuzdurasan da, yəni. Yox, bu bunun kimi məsələdir. Bu amıxları da vaxtında öldürmək lazımdır. Davay, pox kimi. Hop, düz yanan maşının içinə. Ölsün qoy burada, yansın bile. Hop. Ha, vsə. Miles, məni və Pitti tonellə bağla. Tək başda qalsa mən onu kömək eləyə bilərəm. İnanmıram ki, yaxşı ideyadır. Davay, Miles. Aha. MJ, yaxşısan. Deyir, toneldə bizi bağla, ikimiz bir yerdə tək bə tək onu mən özünə gətirərəm. Peter görmürəm, gözlə. Gözlə, danışmaq istəyirəm, hə? Nax səndən danışa bilək bu. Bu işə qorxu filmini oxşar, Resident Evil'a döndü bu. Mən səni dəyməyəcəm. Hara gedirsən, hara qaçırsan? Hara gedirsən, ayə, anam bilirmi hara getsən, ayə. Mahnı yazadı da bax, bu konkret horror ödənib. Aha, dalaşır o damlarla, bəsdir. Tuneli batırarsan bu dəqiqə, amıq. Nə verir o, kimi döyür orada? Oha. Ay sənin ananı. Təhlükəli momentlərə gəlmişik. Aa, bax bu bunu sakit edəcək. Bəxtə baxdın ha. Bəxtə bax. Aha.
İkisinə saxlamalıydın, görək nə olur. Gözlər də dəyişib, baxın. Peter, biləm ki, eşitirsən. Eşitməlisən. Nə xəbər, MJ, nə baş verir? Peter'ı tapdım, amma o yatır. Yaxşıdır, bilmirəm. Çalışacağım onu oyadım. Biraz da saxlaya bilərsən ovçuları. Hə, saxlayaram. Bir hafta saxlayaram. Siz bilirsiniz bu şey nə qədər səs-küs alırsınız. Burada polis olacaq birazdan. Aha. Bunu belə qıraq. Aha, aha. Sağ nə edirsən ki, əgər istifadə doğramırsan ondan nə isə. Məntiqlidir də heç. Hop. Bundan belə, bir dənə belə. Bir dənə belə. Aha, orada snayperlər var yenə. Aha, qəşəng itlər. Qəşəng. Bu belə, MJ, Pit oyandı, Miles. Heç nə, nə heç nə. Burası fight. Biraz da vaxt lazımdır, oyanır. Nətər yəni, başa çıkmadım. Adam ya sraz oyanır, ya heç oyanmır. Belə şey mi olur yəni, oyanır, proses, oyanma prosesindədir. Oha! Qəşək. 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 Bu çox adamda yaxşıdır, bax. Bu belə. Niyə ölmək bilmirsən sən? Aha, bu da getdi. Hörümçək adam. O, yox. Kran özünü yaxşı hiss eləmir. Kran sözə baxmır. Yəni, söz gördüm mən orada. Hop. Bu belə, bu belə. Dala adamı xilas edəm, amıq. Olan oldu day ona, o heç neləsi deyil. Ay cındır. Sağ ol, ay cındır. Heç dəyməz, ay cındır. Tutdular hörümçəyi. Özdə Craven. Təmizləyin. Peter, oyan. Oyan. Biraz da incidəcək. Damatı onunla əksinə tokla vurub yatıstırırsan.
MJ. God. Oha. Ay bile. Ben seni yaralamak istemirdim. Venom yavaş yavaş uyanır. Ha buradan keçməliyim sən. Bak tutdu qız. Ha ha. Dayan Peter. Peter deyil o Venom. Venom oyatdıq burası necəsə. Bu Venom biraz daha canlı ətli idi. O niyə belə olub? Mənə. Qəşəng. Ümid edirəm sənə daha çox bəxtin gətirdi Miles. Hə, təbii ki. Miles'ı kurorta aparırlar. Tuneli axtardıq. O qaçıb. Qoy olsun. İkincisi ki bizdədir. Birazdan özü yaxın, özü yaxınlaşacaq. Allah özü söz özündən xəbəri varmı? Bu nədir? Nə oldu? Bu nəyin daşıdır? Nə gülürsən amıq? Bir bilsən nələr baş verib. Rio, Mary, Gary. Heç birini oxumadı. Prost dedi, yaxşı sağ ol, söndürdü. Nə baş verir ala? Почему это я сплю на скамейке в парке? Я с скамейкада ятарам паркта. Və elə bir his var ki, elə bir ömrümdə bu qədər yaxşı yatmamışdım. Və qəribə yuxular görmüşdüm. Qarı da mesaj. Pit, mənə o kostyum çox lazımdır. Ata yeni dərman üstündə işləyir, amma bilmirəm. Qaytar onu. Xahiş edirəm. Оповещение Бьюгла. Новая статья MJ. Стоп. Она мне её не показала? Dayan. MJ-in dayan. MJ-in yeni şeyi məqaləsi çıxdı. Deyir nətər yəni MJ-in o mənə göstərmədi. Göstərdi, prosta sən yatırdın. Привет, Дани Кастеры. Никто не терял ящера длиной метров 20. Что? Да, мен ара getməliyim, hə bura. Вот Нью-Йорк потерял. Серьёзно. Он просто исчез. Aha, kərtənkələni heç kim tapa bilmirlər, deyir. Aha. Xəbərə rəcə yaşır ki, hörümçək adamdan rəcə agresiyalar çıxır qəribə. Hayda bu da ölür ey. Привет. Как самочувствие? Салам, özün necə hiss edirsən? Pox kim amıq görmüsən? Верни мне костюм. Костюмu mənə geri qaytar. Mary Jane gəldi. Pit. Peter. Что ты помнишь о вчерашнем? Дюнанки гезеден на хатерлирсон. Я помню, что очень устал. Мы хатерлирам, что цох йоргум йорлмушам, йоргунам. Питер. Ты сам не свой. Сен özün özünde değilsin. Костюм seni değişir. Ben ona göre sağım.
Да, он классный, правда? Позор, да, а? Съешь еще таблеток и выложишь все как есть. Эй, стоп! Эй! Сен хлас эләмәсен дәрдем сөрә чыгырам. Бу да сән тәшәккүрүм. Стоп дейрәм. Я видел твою статью. Сән мақаланы гördüm. Я хотела тебе сказать. Мен демәк истәрдем сана, амма фикрим дәйшти. Мне нужна эта работа. Мен о иш лазымды. Сән ишин хаккаты чыгармакты, данышмакты, бәли. Правда в том. Хаккат ондады ки. Что герой здесь я, не ты. Менем каһраман, сән юк. Ай сана, ona бак, досты өлүр, зомби охшыйр. Vəziyyət pisdir. Vəziyyət çox pisdir. Atası işləyir burada, əsəbləşib nəyəsə. Как пообщались с Гарри? Гарри на нельзя данныштас. Беля да. Не волнуйтесь, Гарри поправится. Нарахат омин, Гарри дзюлезей. Хара дзюлезей, рамах. Гарри аяхста зорна едир. Сесен ёшта чичим. Спасибо. Сау. Что дружишь с ним? Сау, чон нам доссам. Саней, сіз ікініз бір ерде бөлімісіз, көзімің қабағында. Ты мне почти как сын. Сен аз қалсын, мені оғыл кімісін. Я так мен горжусь. Беле фәхр елірем сәнің алиеттерімнен. Спасибо. О, өз оғылмада пісіне келді. Мистер Осборн, мен... Мне пора. Мен кетмәлейім. Sesdənə dəydi öz oğlunun. Sən salamatsan, get. Xahiş edirəm. Qari. Сказал уйди! Dedim axı ged. Yaşıl goblin söhbəti olmasın burada da. Yaşıl goblinə dönüşməsin bu da. Куча дел. И похоже, опять придётся всё делать самому. Oha. Yenə görünür ki, hər şey özüm eləməliyəm. Qajetləri yaxşılaşdırmaq üçün kifayət qədər şeyim var. Detallarım. Bu yaxşıdır, konsentrasiyanı artırır. Kostümü yaxşılaşdıra bilirəm, yoxucu xərcim çatmır. Burada çox şey cəlb edə bilirəm. Pit, Miles hardadır? Xalım var, hə, qəşək. Ortaq şeylərdən nə cəlb edə bilərik? Bu nədir? Gəlin bir dənə də bunu eləyək, yaxşı. Da yazığı qıraqda yetim kimi saxlamışıq. Mazlumun gecə evə gəlməyib və cavab da vermir zənglərə. Alo. Mən işləyəm, deyirəm ki, gəlsin yanıma və tez. Niyə insanlar belə bacarıqsızdır və hər şey mən eləyirəm? Əx, Peter, əx. Zayn çıxarır kostüm. Əslində, günahlandırmaq olmaz. Kostümdür burada sənin özündən çıxaran, amma yenə də damıq, sənin iradən elə buna mı çatır? İki bir dənə kostüm. Yo, mən narahat deyiləm. Görsən, mənə zəng elə, sağ ol. Miles? Yo, Miles yox. Mən sənə zəng elirdim. Saatlarla.
Sakit değil. Miles değil. Я его найду. А. Йох, Питер, да мен он тапазам. Сказал же найду. Дедим ах тапазам. У меня всё под контролем. Мендә шей дар алтындады. У Майлза на уме только одно человек пау. Майлзын ağlından ancaq şey. Hörümçək adam, nə dostlar, nə məktəb. Ancaq sənə kömək. Так, помоги ему. Və ona kömək elə. Tələb edirəm, kömək elə bilet. Qəşək. Bura nətə gəlb düşmüşəm. Aha. Qəşək. Aşağı da lazer. Yıxılsam xəşil olmuşdum. Себе тут охрана. Ой, бля, охранная бак. Neyse, paltar xoşuma gəlmir. Mən klassik yox, onu istəmirəm. Mən klassik Superman istəyirəm, Spider-Man. Bu da zordur. Mən bunu istəyirəm. Nə deyirsiz deyin, klassik Spider-Man kostyumu daha zordur, yəni əsas oyun üçün. Bir növ belə immersion zadı itirmirəm də onunla. Не вышло. Может, с другим получится. Один есть. Надо заблокировать остальные. Ага, başa düştüm. Bunu aşağı salmalıyım. Вот так. Небольшой проход есть. О! Я дәйдем oraya bir yox. Bura haradı ki belə? Hey. Çıxış yoxdur. Oh, Skorpionun qəfəsi. Skorpionun qəfəsi, Skorpion ölü bu heç. Bu kimdir? Quzğun, hə, Herman. Schultz Herman. Quzğun. Bura boş idi. Bura kimdir? Martin Lee. İvan tut bu. O da burdaydı. Öldürüblər bəlkə Martini. Вперёд и вверх. Yo, gözlə, gözlə, gözlə. Bu kimdir? Toms Adrian. Yo, quzğun bu olubdur. Quzğun bu olub. Vidindən tanıyıram. Bu kimdir ki bəs? Bunu tanımadım mən. Schultz Herman. Bu deyəsən əvvəlki oyunlarda Spider-Man'a tapşırıqlar zad verirdi. Yadımdan çıxıb elə mırtdaşırdı ondan. Amma xatırlamıram tam. Кто именно меня тогда вырубил? Kim məni o dəfə şey elədi, söndürdü. Oscorp. MJ-nin axırı nə oldu MJ-nin? Okey, burada da heç nə yoxdur. Burada da boşdur. Mənə prosto maraqlıdır. Balaca örümçəyin şansı yoxdur, amma böyükdə var ola bilər. Amma balaca da yox. Balacalar daha şustur deyir. Craven. Yəni də Craven. Bunlar döyməliyəm yəni. Это правда. Маленькие самые шустрые. А, düzdür, balacalar ən şustrular. Okey. Burdan steyliyə biləcəyim başqa şey yox idi. Техника Скорп. O Скорпun texnikası, hə? Niyə onlarda olur? Burada. Oha. Что? Nə? Bu nə dala? Craven niyə bağlasın ki məni burada? Məncə bu challenge-dir. Keçə bilsən səndən dalaşacağam zaten. Qan kesən mənə lazımsan. Mən şəbəkə işləmir. Burada dava. Açıq sahə. Benim də. Bu nədir?
Yo, dava değil, gazıymış. Zehir. Эти генераторы должны питать вентиляторы. Bir. Лучше, но все еще плохо. Нужно подключить остальные. İki. Вот так. Еще один. Üçüncüsü ardadı, yaxşı, tapmadım onu. Üçüncüsünü görmürəm. Ah, patologda. O da 3. Это дверь. Похоже, другого выхода нет. Знаете, как отсюда выбраться? Buradan çıxmağın yolunu bilmirsiniz. Sən burdan heç sağ çıxmayasan. Mənə də elə gəlir. Birinci itlər, birinci itlər. Birinci itlər. Aha, aha, birinci it. Ya iti, it qaldı, don istəyir. Aha, aha, öpürəm sən. Ha dedim de, görək sən nə bacarsan deyə tələlər qurublar. Aha. Aha, bu da belə. Bu amıqlar ardan gəldi, bax orada sırazı iki daşın arasında. Bax, yıxılan vaxtı zərbə vurur. Yıxılana zərbə vurmazlar axı, amıq. Bir döyüşün mədəniyyəti var, bir döyüşün döyüş növü var. Özünüz arada chestdən zatdan danışırsınız, özünüz də elə təkliyirsiniz, nə bilim, risk çıxırsınız hardansa. Yıxılanda vurursunuz. O, kim sıçdı o zəhər ora? Aha, gəldi amma. Aha, qaça bilmədim. Bax, o kim? O döyüşü çətinləşdirən o amıqlardır, bax. Ha, bu amıqlar. Bununla belə asandır bu şey. Sən bunu belə eləyiz. Nə, nə oldu? Bunu belə eləyirsən. O, şustrı, sulağına bak buna. Belə eləyirsən. Ki, bu da belə. Разобрался. Всё. Надо понять, как отсюда выбраться. İndi başa düşməliyəm, burdan nə tərcə. Похоже, они меня ждали. Görünür ki, onlar məni gözləyirdilər. Конца края не видно. Вдруг охотники ucu bucağı görünmür. Вдруг они снимали мою маску. Bəlkə onlar maskamı çıxarıblar, bəlkə bilirlər mən kiməm. Bəlkə Ganke. Ailəsindən narahat, dostlarından narahat. Ответ. А если они? Бəs əgər bəlkə onlar ona da çatıblar. Добрались до мамы. Ала eyni yerə gəldim, çıxdım ki. Bəlkə burada yer var. Elə buraymış. Mən də aşağı düşdüm. Крейвену нужны ещё дроны когти наверху. Наверное, развлекается. Обычно он не играет с едой подобным. Окей, я белə gedək. Крейвена deyir, daha çox quşlar lazımdır havada.
охотники. Я не верю, что в этот раз все получится. Интересно, прав ли он? Да, напряжение так и висит в воздухе. Убеля. Esas çünkü kuşlar olmasın. Bu bela. Burada var baba baba, burada iki tane amık var. Biri gitti, biri kaldı. Stealth xoşlayıram keçməyə əslində, amma həmişə yox. Onlar Peter'in arxasıydı. O tutulub. Diktafon. Diktafon. Всё, burada yoxdur heç kim onsta. Hər axşam mən ölümü görürəm yuxuda. Mənim bədənim buludların altında uzanır. Onların uduzduğu yerdə nəsə belə bir şey. Onların göz yaşları göydən düşür, falansa. Mən elədiyim şeyləri, mən onlar elə bilmədikləri şeyləri mən elədim. Mənim son nəfəsim bərabərimə çatacaq. Sonra da mənim ruhumu cəhənnəmin diblərinə qaytarsınlar. Xiyardır Craven, ölmək istəyir. Bildiğin ölmək istəyir. Yəqin öz qohumları yaxşı yer şəraitdə ölməyib. Aysa, qapını deyir qıra bilərdim, amma çox səs güldürdü, başqa yoluna gedək. Məncə də çox səs güldürdü, gəlin buna rahat yoluna gedək. Orada bir moment var, bəzən təhlükəsiz olur. O momenti tutdunsa, vəsəl. Ama mesela sen indi. O burada hiçbiri görmedi de gördünüz. Sonra burada bu var, gəzir özün. Təhlükəlidir. Görə bunun təhlükəsiz momenti var. Yox. Alamadı stealth'ını keçmək. Gördülər, sırazı gördülər. Aslında görünməz ola bilər, deyim, yadımdan çıxdı. Əsəbləşdirməyim məni. Buna bak. Öyle öyle. Oo, ne günə qoydu buraları. Aha, səviyyəm qalxdı. Görüm nə aça bildim. Nə var burada? Vaxt. Bu nədir? Bu nədir? Ha, bu tokun, aha, okey. Tokun şeyini artırır, miqdarını. Похоже на выход. Çıxışa oxşuyur. Məncə deyil. Zəcəm Craven притащил меня сюда. Başa çıxmaq lazım. Craven məni bura niyə gətirdi? Узнать как он. Çıxırım, sə adamla əlaqə qurmalıyam, görüm nətərdir. Ладно. Yaxşı. Что происходит? Nə baş verir? Это Bu nədir? Ладно. Yaxşı. Ova yola salırlar. Heç nə, gedirəm Craven'la dalır danışmağa. Danışmağa yox, dalaşmağa.
Bля, istesem de bunların hiçbirini uda bilmərəm. Hala bildiğin arenadır ki bu Kolizey. Ne dala? Hara par bular məni? Отсюда не сбежать. Buradan qaçamayasan. Ayda, bir-birinə dalaşdıracaqlar. Я пытался. Mən yoxlamışam. Долго ты добирался. Məsə gec gəlmişsən bura da. Энергия юности. Sabanlığın enerjisi hana? Bəlkə bir yerdə qaçasız. Ölümə dalaşın. Или вместе погибнете. Yoxsa ikiniz də öləcəksiniz. И сколько же людей вы убили до меня? Вы не цена хорошо до меня когда? У меня не было выбора. Пашка, схожу я вам не пойду. Есть всегда. Схожу я вам, все цемем сейчас вор. Я не стану больше тратить свое время. Мы развахты мы заявляли, беда сарфеля мизам. Mən bilirəm, başa düşürəm ki, sən məni öldürmək istəyirsən. Mən ölməyəcəm. Nədən bildin ki, sən dast oynayırsan yaşamağa? Sən elədiyin şey, şey olmayacaq, elə qurtulmayasan asan. Mənə öz günahlarımı, mənim günahlarımı çeyləmə. Sayma, özüm bilirəm nə qarmışam, nələr eləmişəm. Hop hop. Kraven səni daşıdı bura, yoxsa özün gəldin bura? Nəysə, deyir başını bura, biz ikimiz də buradayıq. O səndə nə isə oyadıb, o sən isə onda. Görmək istəyirəm nə? Yəni də mən elektrik enerjisi veribdi. Aha, bu bir. Üç dəfə udmalıyam bunda. Üç fazası var bunda. Oy. Sən məni udamayasan. Hörümçək öldürmür. Bu hörümçəklə hələ dalaşmam. Hə, yəni mən öldürəcəm zədən. Oy bilə. А, bu söhbətini bilirəm onu. Он быстрый. Надо выбрать момент. Способности Ли блокируют мои. Ali'nin gücləri mənimkiləri şey deyir, mane olur mənimkilərə. Aha. Bu pisdir bax. Bioenergiya вернулась. Теперь покажи свою полную силу. Sən necə elədiyinə vaşa peşmansa? Şəxsi heç bir motivim yox idi keçmişdə nə eləmişəmsə. Sənin üçünsü yox, nə istəsən məndən? Üzr istəyirsən? Mənim yaşadığım ağrın bir yarısını hiss eləyəsən istəyirəm. Ayda çatdıramadım. Ayda tez basdım burada da. Aha, çox yaxın buraxma onu hörümçək. Belə, oy belə. 1 2 Ayda yaxın eləmədim, yaxın eləmədim, yenə səhv sallam o zərbəni həmişə. Yenə boşuna işlətdim. Ayda, bak geri zərbəni qaytarsaydın babası canından getmişdi bax. Ayda, qırağa çıxdı məni, o pisdi bax. Bu mən qırağa sıxanda yaxşı olmur axı. Aha, aha, aha.
Прости. Ага. Geriye. O 3 defaya geçti. Digi. Aha yine hıyar. Bio enerjimi blokluyum. Hayda bu. Aha. Bunu atsam ne olar? Etsin. Aha. Biraz mesafeli durmak lazım burada. Negatifnej energii bolshe net. Moi sily vernulis'. Ego vlast nad tobou razveyala. Kaşay. Aha. Kırıl. Mən öldürmək istəmirəm səni. Ooo, sən həqiqədən də dəyişmisən. Özün uzan. Ah! Qəşək. 2, 3, 4. Yox. Ha, yox, alanda tutuzurdum. Aha. Davay. Alınmadı havada. Alınmadı. Unutdum hansı gücüydü. Hop, hop. Davay bir dənə də. Aslında canımı doldura bilərdim, doldurmadım, risk elədim. Ah, pis yox, nə oldu? Yox, uzaqlaş. Uzaqlaş. Ayda canım da yoxdu. Dəysə, ayda bir dənə də dəysə pis yox. Uyda, qıl keçdi. Ay da, ay da. Bağışda, qaqaş. Ayda gör hardan qaytardı bax. Gör aydan qaytardı. Hələ 2 dəfə də döyməliyəm bunu. Cındırığa bax, oyunun cındırığına bax. 2 dəfə döydüm də bunu. Niyə mən buradan qaytarırsan ki? Və bundan nədə nətər geri çəkil? Mən ardan bilim hansı tərəfə gedir o. Bax. Bütün həvəsim öldü. Döyüşmək bütün həvəsim öldü. Ne istiyorsan deyelim. Neyse, keçen dəfəki söhbətlərdi. Mən yaşadığım ağrını yaşayardım karşısa. Ay, öldüm. Bu məcbur idim bunu eləməyə. Neyse, pis yerdən başladım bunu. Əslində bir dəfə də döymüşəm. Ama çox pis yerdən başladım. Gözləyəm bunu belə eləməklə nə olacaq. Neyse, konsentrasiya olum da A. Əla, öpürəm sən cındır balası, gözlə. Hayda, bunu düz altına attım özüm. İndi öz full gözünü göstər. Aha. Qəşək. 2, 3, 4. Al. Hop, hop, hop. Aha. Döydün mü, vurdun mu? Mənə can dolduran lazım, namıq, canını doldur. Qəşək, vaxtında. Dəymədi, ha? Aha. Craven bizə öyrədir də, təlim öyrədir orada. Seminara qoşulmuşam, xəbərim yoxdur. İki,
3, 4. Молодец! Əb, mən konsentrasiya oldumsa çətin mən olasın. Heçin odun qoyacam axı sən. Əla. Biraz məsafə, aha, biraz uzaqda durmaq lazımdır. Ən yaxşı yolu odur bunun. Bəzən 3 dənə buraxır, bəzən 2 dənə buraxır. Mən səni öldürmək istəmirəm. Bu da belə. Ən yaxşı budur can aparmağı üsulu. Burası nəzərə almaq lazım ki, amıq bir dəfə də məni salacaq deyə. Aha, bu pis oldu. Aha, təbii ki. Aha, yaxşıdır. Больше ты никогда никому не сделаешь больно. Какая банальщина. У другого ага. Есть ки... Ты ничего не знаешь обо мне. Aha, nəsə deyir. Nəsə, qatıldım söhbətlərini, mənasız, maraqsız söhbətlərini. Aa, əla, dəydi biri. Sən məni kədərləndirdin, hörümçəkcik. Ha, qəşək. Qəşək. Otdum bunu, poxu yiyindi. Mr. Negatif. Gəl məndəki mənimki kimi eləyə, nə vardı? Atdı öz dünyasına. Haradasız? Ha, yaxşı. Bu, sənsən. Oha. Мне надо сосредоточиться. На самом деле меня здесь нет. Əslində mən burada yoxam, bu real deyil. Qorxudan real nə ola bilər? Nəpsdə. Sən nə varsan mənə? Sən qəlbinə baxıram. Uşağı görürəm. Tək qalmaqdan qorxan. Ya da köz ailəsini yarı yolda qoymaq. Nə deyirsən denə, məndən qaçamayasın. Qəlbinə baxırsansa, bir bax gör də, gör uşağı nə varımsan. Sən məni yaralaya bilməzsən. Hamının öz predeli var. Hətta hörümçək adamdadır belə. Burası tapmaq lazımdır onu. Sənin ruhuna girmək üçün mənim kifayət qədər vaxtım var, bütün dünyadakı vaxtlar. Neyse, burada vaxt dayanıb onu deyil. Beynimdən çıxar özünü. Nə tərk edin, burada o qədər maraqlı şey var. Nə var maliyyəm ki burada? Bu qədər somneniya, bu qədər qorxu. Sən güclüsən, amma özündən güclü elə ola bilməzsən. Bəs dili. Aha, çıxdı. Ya, çıxmadı, haradadır? Miles. Sən heç başa düşmürsən, mən yoxlamışdım. Mən cəhd edirdim səni öyrənməyə, hero, qəhrəman olmağı öyrənməyə, öyrətməyə. Amma sən həmişə ikinci olasın. Sən ancaq hamını yarı yolda qoysan. Sən hamını həyatını təhlükəyə atırsan. Bunu isə örümçək adam eləmir, o kömək eləyir. Sən isə yox, sən sadəcə nara, şey, problem yaratsan.
Sən öz atanı yarı yolu qoymuşsan. Yox. Sənin adın Miles'dir deməli. Sən əslində kimsən Miles'dir? Düş aşağı li. Biraz da dərin aparaq. Prosta mənlə dalaş. Bundan söhbəti bağlamaq istənsə davay. Nə olub Miles? Li, bilirəm sənsən. Əlbəttə ki mənim. Mən həmişə yanındadır, yanındayım. Sənin üçün hər şeyə hazıram. Mən qulaq asmıram. Təbii ki, təcrübəli deyil axı, sən hamıdan vacibsən bütün dünyada. Ancaq götürürsən. Mənə risk atırsan. Xeyliyinə risk atırsan. Nəyin xətirinə? Biz nə alırıq əvəzinə? Sən bizi atırsan. Vəssalam. Və ya fin kimi qutaracaq axırımız. Bilirdim sən, demişdim sən günahın deyildi, amma pasıq sənə yazığım gəlirdi. İstəmirdim özün günah kəsiz edəyəsən. Əsas da sənin atana olandan olan şeylərdən sonra. Miles, hər şey sən istəyəndə bitəcək. Sən məni əlbəttə ki, buraxacaqsan içəri, amma hələ ki, əzab çək. Yazıq Miles, nələrdən keçir hazırda. Miho, haradasan? Aha, indi anasının soqdusu. Yox, mamam buradadır. Mən burada bacarmıram, sən daimi yoxsan. Sən həmişə təhlükə içindəsən. Bilirəm. Sən buna görə öləcəksən. Yox. Sonra nə? Miles, sən qayıb gələnməyəsən. Sənə icazə verməməliydim bunu eləyəsən. İndi özümü tənha hiss edirəm. Və daha təhlükədə. Yox. Mən səni qorumaq istəyirəm. Mən bacaracam. Mən bunu eşitmişəm. Sən yoxsan. O ölən günü... Səhər atam mənə dedi ki, hər şey eləyərdi. Elədiyi hər şey. Miles, xayiş edirəm. Mən səni sevirəm. Bəsdir, Li. Bəsdir, Li. Düz deyirsən. Bəsdir, həqiqətən də bəsdir. Nə lazımdırsa mən aldım. Vəsə, vəsə, bəsdir. Ay da, atası. Ata? Привет, крепыш. Salam, kişi qırığı. Necə də şadam səni görməyə. Çox şey dəyişib mən öləndən bəri. İndi sən prəm qəhrəmansan. Mən səni xilas edə bilmədim. Və Fino anı. Örümçü adam heç kimi xilas edə bilmirsə, onda kim? Sən örümçəkdən adamdan daha çoxusan. Maskanın arxasında gizlənə bilərsən, amma mən bilirəm sən kimsən. Və nəyə dəyərsən. Mən səni izləyirdim. Həqiqi? Və mən... Aa, nəyəsə, başa düşdüm. Sən qorxaqsan, sən bizim ailənin yabır edirsən zəd. Oşim, sən loser-san, Miles. Sən heç vaxt belə deməzdin. Heç kim belə deməz. Heç eləmək vaxtıdır. Heç elə, Miles. Yox. Aydın, mən poxun içində sallar axı, görmürəm heç nəyi. Nəysə, hamı deyir, heç elə. Heç eləmə, poxu ye. Poxumuzu ye, namlısı. Yox, qəşəyə bilirdim bunu eləyəcək. Hop, təzə güc, əla. Söyə, Eyli, sənə ağzına pox qoyacam. Hop. Nə? Aha, qaçırdım. Miles dedi ki, mən sənin ratuşada öldürdüyün, sənin ratuşada, yəni binada öldürdüyün
adamın oğluyam. Yani polisi nəzərdə tutur. Yani deyir kim olduğunu. Aha, qaşar getdi. Jefferson Davis был Jefferson героем, Davis. Который спас людей от тебя. Geldi. Miles. Yox. Я больше не буду вас слушать. Sizə qulaq asmayacağam bəy. Atanın ölümü. O məni saxlamır. Я сдерживал себя сам. Mən özüm-özümü saxlayırdım. Но больше не буду. Amma saxlamayacağam bəy. Səhid enerjisini. Убей меня. Öldür məni. Прошу. Xahiş edirəm. Как выберешься? Xan kimi hörümçəyi tap. Не дайте ему уйти. Он qaçmağına imkan verməyin. Təzə gücünü davay istifadə elə. Qəşək. Xoşuna gəldi Craven. Ay sən uğraş. Keçdik. Çıxış yoxdur. Nə qədər şey olardı. Başqa yol. Qazandım yenə nailiyyət. Zəng eləyən kimdir Qanke? Salam. Mr. Negativ Pier'da Chinatown'dadır. Məlumat var. Amma Miles'dan xəbər yoxdur. Düşünürsən Miles yaxşıdır. Biz onu axtarırıq. Lini tap. Miles ola bilər ki, o olan yerdə, amma olmalıdır. Mən hər şey maraqlanırım, tapacaq. Miles'ı bir barmağından da vursa, hə, nə arəsən, öldürəsən, öz dostlarını öldürürsən az qalır. Alo, Dr. Connors'dur. Sən nömrəni Gary verdin mənə. Mən, xahiş edirəm, laboratoriya qayıt, simbiyotdan məhv eləmək lazım simbiyotu. Sənin beyninlə necə sahiblənin beyninə və get-gedə lap betər olacaq, mən məşğulam. Heç kim qulaq asmır. Nəysə, gəlin belirli, heç kim qulaq asmır çünki sən amıqlıq edirsən, cınlıq edirsən. Bu bölümü burada bitirək, 1 saatdan biraz çox oldu, biz çalışırıq 1 saat çərçivəsində olsun bölümü, daha doğrusu mən. Amma bu dəfə alınmadı 1 saat çərçivəsini tutmaq. 1 saatdan biraz çox oldu action-a görə. Bu bölümü burada bitiririk. Sizlə sağollaşıram. Like atmağı, rəy yazmağı unutmayın. Növbəti videoda görüşənədək.